Bu cümə məhcindir. Allah-u Teala bizi çox görmür. Allah-u Teala cümənin gününün fəzilətindən, fəfəyizindən bizləri bir nəsib eləmir. Mən sizə bir dənə bu il bildiyimiz kimi 2019-cu il İmadəddin Nesimidir. Bütün Azərbaycanın bölgələrində, şəhərlərində, kəndlərində, rayonlarında İmadəddin Nesiminin adına meclislər keçirdilər. İl ərzində də mən imkanım daxilində İmadəddin Nesiminin dini şəhərlərindən sizin üçün müəyyən qədər təhlil eləmişəm. İmamlar haqqında, peyğəmbər haqqında. Ancaq bugün istəyirəm ki, İmadəddin Nesiminin bir dənə cümə günü, cümənin fəziləti haqqında bir şeydi var. Çox necə bir şey. Cümə, 600 il bundan qabaq cüməyə necə, cüməni necə bizim üçün təhlil edir. Cümənin şeirlə bizə necə satır. İstəyirəm bir neçə beyt. Mənə bilirəm, siz də maraqlı olar. Pazarsam əgər onu çatdıra bilsəm, sözünü xoşmət etsəm. Çox təsir edeyim mənə, inan günün akşam səhərəcə yatmamışam. Bacarmamışam. Yazı-yazı, gəh ağlamışam, bəzi yerlərdə gülmüşam, bəzi yerlərdə özüm-özümə. Gülmüşam, ilahım, necə olur mən bugünkü gün, necə bu halda heç məlumat verməmişam, qoyca Allah'ım etsin. Deməli, belə başlayın. Özü də ayə ilə başlayın, Quran ayəsi. Nas suresi, Quran-ı kərimdir ki, Bismillahirrahmanirrahim. Qul əuzu bi rəbbin nas, məlikin nas, ilahin nas, min şərrin vəsvasil xənnas, əl-vəzi yuvəsbisi fi sudurin nas, min əl-cinnəti vən nas. Allaha pənah qalır, şeytanın şərrin. Ey əl-vəzi yuvəsbis, əl-vəzi yuvəsbis, şeytandan gedir söhbət ki, Allaha pənah qalır, şeytanın vəsvəsindən. Bu şeytan xənnasın ki, əl-vəzi yuvəsbisi fi sudurin nas. Bu şeytan hələ bir məlumdur ki, insanların sinəsində, yəni qəlbində, sinəsində fisudurla vəsvəsə edir, fikir edir, insanı çəkdir şübhəyə zaman. Ey əl-ləzi yuvəsviz, taətlərin həva. Şeytan kimi bir şey sən ibadət demişsin. Ancaq ibadətlərin, taətlərin puşdur, tozdur, mənasızdır. Əyri yolun zəlalət, yolun da əyri zəlalət. Çürük sözün xətadır. Sözün də çürüydü, Allah göstərməsin çürük sözlər. Zənn-i güman içində qalmışsan ey yəqinsiz, şəkdə şübhədəsən, yəqinin yoxdur. Məşkuk ilə kim, aydır qılmam, əməl rəvadır. Şəkmə, ey yəqinə yetməyən, zənn və güman içində olan insan, şəkkək adamlarla söhbət etməyə heç rəvadır. Ki, onlar şəkk eləyənlərdir, başqa bir qəzərdə deyil, dini ilə müsahib olanın dini xətadır. İnsana imiş, söhbət-i rəhman tələb eylə. Cümə namazı, bir sən nədir bu? Aləm, aləm, mən aləm. Tam bu nə əsvatadlı bir neysə, 600 il bunun adına nesimi yazır. Cümə namazı niçin şərt oldu Misriyə cami? Niçin cümə namazı qılınlar? Niçin şərt olub ki, qılınsın? Özdə Misri burada dedi, Misri şəhəri böyük şəhər olduğunu misal çəkdi. Şərtin bilginə, bir şunun şərtin ödü cümə namazı, məqsəd ödü. Əvvəl andan məşrutin etsən alır. Misri məscidlərində cümə namazının qılınması nə üçün şərt olur? Camilərdə nə üçün bu cümə namazını qılınlar şərt olur? Əvvəlcə şərtini bil, bu şərtin və Quranın çağrışıdır. Bu şərt Quranın çağırışı və Allah Teala'nın dəvətidir. Səni Allah çağırır. Allah dəvət edir, şərti budur. Cümə həm Quranda surə ilə gəlir. Həm də Quranda, həm də şəriət hədislərində bizə yetişibdir. Peyğəmbərin hədisləri. Bu namaz ərzində xütbə oxunur. Dini məsləhətlər verilir. İnsanlar arasında əlaqələr yaranır. Ünsiyyətlər qurulur. Bunlardan məhrum olma inan və bunlarda iştirak edir. Ey bilməyən bu Misri, itirmə cümləyi ki, bilməyən bu şəhətləri və burada iştirak edəməyən, itirmə inan bu cümənin namazını. Cümə bu Misri içində məqbul kibriyadır. Misrin bu şəhətindən xəbəri olmayan insan, cümə namazının vaxtını itirmə inan,
cümə mis içində qəbul olunmuş böyük əməllərdən biridir. Misri böyük bir şəhərdir. İlk dəfə cümə namazı Peyğəmbərin əmri ilə Medine şəhərində qılınır. Peyğəmbər ilk cümə namazını Medine şəhərində qılınır. Müsəb adında bir cəmanat var. Get Medine'de cümə namazı. Sonralar başqa şəhərlərdir. O cümlədən də Misirdə, Misirdə. Vaxtilə Misirdə bütpərəstlik olur. Hökm sürür. Necə ki, Həzrəti Yusuf bir qul kimi. Bir qul işə Misir içində Yusufi sultan edən ona görə deyir. Dərd ilə Yaqubini bimar edən pərbəmi xətayı olur. Necə ki, Yusuf Peyğəmbər bu şəhərə gəlir, görür ki, bunlar bütpərəstlər, bunlar vahid, əhəd, haqq olan Allahı tanımırlar. Batil yoldadırlar. Başlayan orada tek Allahlığı, vahid, əhəd, bir olan Allah'a təbliğ edir. Ona işarə edir ki, necə ki, Həzrəti Yusuf gəldi, nəsimi deyir ha, gəldi, Misirdə bu halı gördü, bir olan Allah'ı təbliğ edir. Böhtan elədilərinə, şərahdılərinə, getdi zindana düşdü. Burada namaz öyrətdi zindanda olanlara. Namazı bərpa edir. Misir içində Yusufi, Yusuf kimi əzizəm. Bir nəsib ki, mən də Yusuf kimi əzizəm, mislin içində daim. Necə ki, qul kimi gəlmişdi, padişah oldu, əziz oldu, vahid olan Allaha əmrimə məruf elədi, tanıtdırdı, müxtəda oldu, namaz qılanları yaratdı, camiyədə durdu, namaz qıldı. Mən də Yusuf kimi əzizəm, mislin içində daim. Həqqi bilən həmişə aləmdə müxtədadır. Həqqi bilən adam elə pişləməzdir, buna iqtidar eləmək lazım. İndi fikir ver. Adinə surətindən indi Rəsulə cümə. Beşinci gün, cümə günü. Allahdan Peyğəmbərə cümə surəsi nazil oldu gəldi. Quranda. Tanıq bu həq hədisə. İş qövrü Müstəfa. Ya o Allahın nazil elədiyi surəni tanıq. Bir, qabul. Ya da Peyğəmbərin dediyinə əməl elə gələk. Peyğəmbər çağırdı gəldi. Cümə surəsi nazil. Ya eyyuhəlləcinə aməlun. Nu diye bir selat yomil cümle, bin yomil cümle, fes al ila zikrullah. Ey iman götürenler, zaman iki cümle oldu, namazın vakti oldu, sürətlə çatdı bu mövzusu, həmin sürü dedi namazı. Bir adı da onun nedir? Göreyim ne oldu, bir peygamber zamanı sallallahu aleyhi ve sellem. Bu çok maraqlı. Adinə ne için oldu? Adinə nə hüküm bilir? Adına. Adinə nəsib, nəsib adına dedilər buna? Nəsibi deyir, öz adına. Deyəcək, adinə nəsib oldu? Adinənin adın bir. Öyədən görə adinə nədir, adına nədir? Bu sirri ol bilir ki, bu sirri quş kes bilir ki, həq bilir o aşina, Allahın dostu bilir adinə nədir. Deməli, Azərbaycanın adinə adına görə cümə gününə deyərlər. Azərbaycanda bəzi bölgələrdə, bəzi rayonlarda, bizim əksər bəzi rayonlarda günlərin öz Azərbaycanın izahlı lüğətində də bu vardır. Günlərin öz ayrı adları var. Məsələn, düz, xas, biri də adınadır. Adına deyərlər, adinə deyirlər, adinə yazılır, adına deyirlər. Adına deyərlər, cümə axşamı. Məsələn, bəzi rayonlarda cümə axşamı deməkdən adına axşamı deyərlər. Sizlərdə elə deyərlər. Sizlərdə özü görürsən, yəxsən, babırlar bir də var. Bu, elin sözüdür. Bəzi rayonlar Qazaxda, Tabrizda, bəzi Naxçıvanda, bəzi rayonların bəzilərindir. Cümə axşamına adın axşamı deyər. Neçəyim bunu deyir? 600 il bundan qaba. Azərbaycan. Biləyirsən ha, adinə nədir ya? Hətta adına günü, adında film çəkilir. Azərbaycanda 2010-cu ildə. Biri söz rejissordur, Bəhruz Qədirov. 30 aprel 2009-cu il Neft Akademiyasında qanlı terror 4-cü gün olmuşdu. Dördüncü gün olduğuna görə onu adına günü boyu. O filmin adı orada adına günü. Onlar orada şəhid oldular orada. Teröre məruz qaldılar. 12 nəfər öldürüldü, 13 nəfər bədən xəsarəti aldı. Ruhlarına bir salava çıxdı. Adina uçudu onun adıdır. Adı belədir, Adina günü, yəni ki, cümə günü. Qanlı terror o gün olduğunu görür. Kimlə onun adıdır. Kim istəyir ki, evin maraqlanıb bir də. İndi gör, nəsibi nedir, 600 lira. Adinə nə üçün oldu? Nə üçün adinə deyirlər mə? Adinənin adın bilginə. Adinənin adı yəni cümədir, adını bilginə. Əsl adı cümədir, Allah cümə deyir mə? Bu sirri ol bilir ki, həqqinə aşinadır.
Və ona görə ona ahirə cümə günü deyirlər. Yerin, göyün, insanların, ruhların yaradılan günüdür. Allah Taala bütün 6 gün içində hər şeyi yaratdı o gündə. Ona görə adinə günü deyirlər. Və cümənin günü tamamladı. Adinədir qiyamət. Bəh, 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 bəh. Cümə günü qiyamət qopucu. Rivayətlərdə biz geçir, cümə günündə qiyamət. Adinədir qiyamət. O gündədir nədamət. O gündə insanlar peşman olacaqlar. O gündə həş olu sər. O gündə macəradır. Macəra o gündədir ki, məhşər qiyamət cümə günündə bərpa olacaq. Neçimi deyil, ha? O gündədir hesabın. Hesabı o gündə çəkəcəklər səni, cavab verməyə. Həm rahat və əzabın, həm istirahatın, həm də əziyyətin. Beşdə gedənlər rahatlı olacaq, cəhənnəmə gedənlər əzabda. O gündə həqq atında icma-i ənbiyadır. O gündə Allahın huzurunda bütün cümə günü olacaq. Hamısı ənbiyaların ruhları, hamısı Allahın icrasında olacaq, qabağında olacaq. Hər kəsə belə deyəcək peyğəmbərlər. Məqəl birdən sən görsən, onda sənə hədislərdə bizə gəlir çatdı, birdən sənələ bu, hər kəsə kömək istəyəcək insanlar orada. Birdən sənə sənə ki, bu ruh peyğəmbərdir. Sən istəyəcəksən, deyəsən, ruh peyğəmbərə kömək edə, məndən deyir, yox, yox, yox. Mən sənə kömək edəyim mənə. Mən tufana görə öz cavab verməliyəm. Nuhun tufanına görə, özümə görə cavab verməliyəm. Sənə kömək edə bilmərəm. Bütün peyğəmbərlər va məhsal edəcək. Vay məhsal. Kimdən başlayan bir dənə Muhammed Mustafa? Allah! Allah! Bir dənə bizim peyğəmbər va məhsal edəcək. Ona görə oxuduğumuz üçün məhərrəmidir. Vuruldu məhşəri kübra buyurdu xətmi ənbiya. Ümmətlərim əldən gedir. Va ümmətəa, va ümmətəa. Bəh, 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 bəh. Sən nə dedin? Bir dənə yeganə o deməyəcək ki, vay mənim ağrımı peyğəmbər. Vay mənim ümmətlərimin ağrımı. Ümmətlərim əldən gedir. Cavab ver mənim ki. Kimsə nə dəstək olacaq burada peyğəmbər? Adinəyi bilənlər, yəni cüməni bilənlər, məxfuri nacidirlər, bağışlanmış və nicat tapanlardırlar, cüməni bilirlər, cüməni tanıyırlar, cümədə şüvar edirlər. Məxfur olan cahanda bir şəxs ki, bağışlansın, hə? Bir şəxs ki, bağışlansın, ümmət-i mərhumə deyirlər. Qıl ey ümmət-i mərhumə bu gün beş çapan. Cüməyə görə Allah bizi bağışlayır. Cüməni tanıdığımıza görə, cüməyə iştirak edəyibizə görə Allah bizi bağışlayır. Onun ey məxfur, bağışlanmış və bir də nazi, nicat tapanlar biz. Məxfur olan bir adamı ki, səni bu dünyada Allah bağışlayan cahanda. Hal deyib pişman. Bu qabarda gedəndir. Və hidayət eləyəndir. Kimdir o? Aləmə zahid olun, mərhəməti, xaliq-i gül. Aşkar oldu bu gün batını Qur'an-ı müdür. Doldu afaqa səfa oldu, cahan gürşəni gül. Necədir? Mülk-i dünyaya qədəm qoydu. O hadiyi sübhə, hadudur Peyğəmbər bu. Hadiyi sübhə, pişvadır. Biz onun ardınca gedəcəyik. Neçimi deyir, ha? Mən demirəm, mənə bilərsin, mən deyirəm bunları. Ey cümədən xəbərsiz, bəh, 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 Ey cümədən xəbərsiz, cümə gününü bir tanı, ucunda vədiyi həd. Həzama vədər rəhmanı gündə birinci. Uçmaq ilə liqar, uçmək behiştənin adıdır. Yəni ucunda, o cümənin günündə sən behiştə daxil olabilirsən. Həmin günün onun gün, ucundur. Ol gündə vədiyi həd, Allahın vədiyi vədə. Behişt vədisində yetişirsən sən o gündə. Cümə gününün sıfatı, Şərhü beyanə gəlməz. Cümə günün tərifi, fəziləti çox çətindir. O qədər böyük yüksəkdir ki, beyanə gəlməz. Cümə günün sifatı şərhü beyanə gəlməz. Əşrə fərki kafinun, məndəm olundur cümlə çıl, kəssəsi və əbsəm ol. Şərhü beyanə sılmaz, amına görə deyim bunu. Şərhü beyanə gəlməz, durasan, xırdalayasan, açasan, tam kamil surəti çətindir. Mənidə cümə, mənadə cümə deyir, yəni cəm olmək. Hamısı bunu bilir. Amma əslində, gərçi cami cəhənnümadır. Amma bilmək lazımdır ki, bu gün elə bir ayinədir ki, bütün kainatı göstərən gündür cümə günü. Və bütün kainatda olan insanların əməllərini göstərən gündür. Belə bir ayinə güzgüdür ki, bütün kainatı və kainatda olan insanların əməlləri bu gündə Allah tərəfindən göstərilir. Əks olur. İndi fikir ver. Çün cümə yom dindir. Bəh, bəh, bəh. Cümə din günüdür.
Dini olan cümə gününü bilməlidir. Çün cümə yol midindir. Ərz səmanı həqdən, Allahdan getir. Yerdə, göydə, din günüdür. Maliki yol middir. Qiyamət günün sahibi Allahdır. Dinin günü cümədir. 12-ci imamın günüdür. Xahiş edəm, bilən bana diqqətlə qulağısı, gör nə deyir. Çün cümə yol midindir, din günüdür cümə. Ərz-ü səmadan həqdən, dinin itirmiş ol ki, adinədən cüdadır. Bu adam dinini itirib ki, cümədən uzaqdır. Cümədən ayrılır, cümədə yoxdur. Bu dinini itirmiş. Fikir ver. Özü gönlüz işlədir, həm cümə, həm adinə. Həm bizim dinimizdə olan adını, həm də cümənin adını bir yerdə. Çün cümə yolmi dündür, ərz-ü səmada həqdən, Allahdan yerdə göydə dini günüdür. Dini itirmiş ol ki, bu adam ki dinini itirib, adinədən cüdadır, cümədən uzaqdır, itirib dinini itirib. Öldürərlər nesilini, şimdi öldürərlər bu zayama dərsini. Ol müşrikin necisdir, cüməni qılmayan ki, qulluğu feyli anı təhlid ilə riyadır. Bunun xəbərlərini demeyeceğiz, lazımdır ki. Çün hüccətül məsakin, çün hüccətül məsakin cümə günüdür, ey can! Bir peyğəmbər buyurub ki, əl-cümə həccül məsakin, vəydül müəmini, onu deyiriz. Cümə günü həccətül məsakindir, fəqirlərin, miskinlərin həccüdür. Məsələn, bir adam, peyğəmbər deyil, öhüd dağqədən bir adamın qızını olan Allah yolunda paylıya yetimək yetsinə filan, bu həccül səvabını əldə edilməz. Öhüd dağlı oydu olan var, rəhmət, huzur, kasıbı, həccül səvabını əldə edilməz. Bir nəfə gəldi, kasıb adam edib qorcadır, ya Rəsulallah, nə imkanım var, nə gedə bilirəm, cüməyə gedə bilmirəm, burada neynəsəm onun səvabını mən əldə edir, onu deyir. Mən nə iş görüm ki, həccül səvabını mənə versinlər. Sonra, indi burada söhbət çoxdur, Peyğəmbər deyir, halım da yoxdur, taqətim da yoxdur, gedə də bilmirəm yol, zəhər. Adam da göndərə bilmirəm, imkan yox, bedəfə. Peyğəmbər deyir ki, heç nə edə bilmirsən, 5-ci gün, cümə gün, adinə gün. Get dərdə ki, baş qırıqdır, şariblərdə olur, Allahın üçün. Qusul vərqindən cümə qusul. Təmiz paltar ki, ətir ver. Get məscidə cümə günündə namazda iştirak edir. Həccün savabını verərlər sənə. Allah Allah. Salavat çıxmaq. İndi həftədə bir dəfə belə eləsən, hər həftə Məkkədə sən hədisən. Əsl hədisən, ha Peyğəmbər deyən. Onu deyir. Çün höccətül məsakin cümə günüdür, ey can. Əl-cümə həccül məsakin və aynil müminin cümə kasıbların həccüdür, imkan olmayanların və müminlərin bayramıdır. Mən görmüşəm. Bax, burada yaşlı adamlar bilərlər, mən görmüşəm. Binədən, zirədən, o vaxt sovet vaxt 50 il bundan qabaqdan var. Onda bizdə el hamam var. Məciddə bir dənə başlığa kəndində idi, bir də zonada məşəkərin məciddə. Cümə günü möminlərlə atlarını deyərəm fikirlər. Möminlər səhər tezdən evlərindən çıxırsa, mən uşaq idim, 10 yaşım vardı 50 il bundan qabaq. Boxça var idi. Özü rəyli boxça, qəbili boxça verəmsinlə. Boxça, onlar qıraq binədən, zirədən gəlirlər bu zonaya birinci dərdəkə. Allah dərdək Əmircanı rəhmət edir. Mən gözümlə görmüşüm, şan edib gezirdi, görürdü. Səhər səhər, sal. Yolu var axı, bir gün artı yol gəlməli, cümə namazlı qılməyə, bir gün artı. Gəlirlər bura Əmircanı dərdəkə. Dərdəkdən baş gözlərini düzəltir. Çünki Peyğəmbərdir, cümə günü başını yüzünü düzəltir axı. Düzəltir. Sonra boxçaya götürdü, gəlir Cəlalın amanlar ora. Oradan dərdik, öz gözümlə görmüş, müşahidə etmişəmlər. Oradan qoxça qoxu gəlir, çimirdilər. Oradan çıxırlar, saat 12-də namaza biraz qalmış. Düz gəlirlər meşə qərimi. Qoxçalarını qoyurlar otağa, girirlər namaza dayanırlar. Nə üçün? Həcci əldə eləməkdədir, həcci sabahlar. Həmin gündə həm dərdikə gedir, həm hamama, Peyğəmbər buyurur baxır. Ki, həcci əldə. Nə əziyyətlə, nə çəkildiklə. Onu deyir. Cami-i cüməyi uş, bəh, nəsib görmə deyil. Cami-i cüməyi uş, hər cümə qılan mənə, hər cümədə cümə namazında iştirak edən mənə deyil. Nəsibə hər cümə cümə namazında. Cami-i, cami məsidində, cümə məsidində, hamı cümə məsidində.
Allah bizə qismət edir. Allah bunu bərfa eləyənə, bizə təhbir verəni salamat edir. 70 ildə qalmış burada it yuvələmişdir. Cami-i cüməyi uş, hər cümə qılan, hər cümə cümə namazı, cümə məşri qılan mənəm deyilisi. Qur'an imamımdır. Qur'an imam, ne üçün ölçü Qur'anı bilirəm. Qur'an rəhbərimdir. Qur'an deyil mənə cümədədir. Qur'andır mənə böyüküm rəhbərim. Qur'an imamım oldu. Qayim yönüm həqadır. Harada duyarsam qiblədə yer. İstiqamətim Allah. Şeytan məni fırrada bilməz tuttura kimi. Adinə. Gəldi adinə də gəlm cümədir ya. Bizim cümədir. Biraz ikisini de işlədir. Həm cümənə mə adı. 600'üm. Adinə Həcc-i Əkbər. Hərdən indi. Həcc-i Əkbər işinin üstündə böyük həcc. Həm qurban gəlmişirlər, həm neçə dənə, həm də cümə günündə düşəndə olur Həcc-i Əkbər. Olmayıbəsən, nə bilsin, göz olmayan. Gözsün, nə bilsin, bu sizdə kim əmal-ı kördür. Peyğəmbər Məkkəni fəth edəndə cümə günü idi. Ona görə Həcc-i Əkbər idi. Həcc gəlib düşəndə cümənin gününə Həcc-i Əkbər olur. Neçə edən bir. Peyğəmbərin sözüdür. Həm Tanrının kəlamı, həm Peyğəmbər bu cüməni tapşırır. Həm də Allahın kəlamıdır ki, surəsi nazil olur. Şol əh, bu bir əhdir. Şol əmanət, bu bir əmanətdir. Gör kim nə iddiadır. Fikir vəqinlə gör bunun iddiası nədir. İmanı yoxdur o kəsin ki, bəh, bəh, bəh. Oldu bir əmanət. Əmanət elədi xəyanət. Dinin itirmiş ol ki, əhdində bir vəfadır. O adam, Peyğəmbər əhd bağladı, qardaşlıq əhd. Möminləri bir-birinə qardaş elədi. Məkkəliləri Məkkədə, Məkkədən gəldi Mədinəyə, Məkkə ilə Mədinədə olanları əhd elədi, peyman elədi, bir-birinə qardaş elədi. Və iki şeyi də əmanət qoydu. Biri Qur'an, hə? Biri də Əhl-i Beyt, onu deyil. Dini bitirmiş ol ki, onlar ki dinləri əhlində bir vəfa. Qardaşlıq əhlində bir vəfa çıxdılar. O ki, əmanət qoymuşdu Peyğəmbər ki, mən iki şey sizin aranızda əmanət qoyuram, biri Qur'andır, biri itrətdir, biri Əhl-i Beytdir. Bunlar əmanətdir, bunlar ikisində də xəyanədir. İkisində də lizə qılıb göstərdilər. Səhvəyində Qur'anı qılınca keçirdilər. Kərbəladə İmam Peyğəmbərin ailəsindir, balalarını, nevələri, bunu deyir. Şol əhdi, şol əmanət gör səndə varsa, gör o qardaşlıq əhdi saxlamısa, o əmanətə hörmət edirsən, səndə varsa xoşdur, sağ ol, xoşdur. Yoxsa yalan, imansız, hər dinsiz ol dəğa, yəni şümlü dəğa, hiləgər, imansız, həm də dinsiz. Bu əhdi pozanlar, bu əmanəti xəyanət edənlərin sifətləri sayılır. Ey küfr-i şirkisində sanam özünü mömin. Bax, onlar da namaz qılırdılar Kərbəlada. İmamı öldürənlər hamısı namaz qılanlar idi. Hamısı özünü şərif adlandırdı, mömin adlandırdı. Ey küfr-i şirkisində sanam özünü mömin. İslam-ı şərb-i iman məxsus-i övriyadır. Sən bilirsən, din, şəriət, iman, təqva birinci övriyalara məxsusdur. Allahın vəli, övriyalar kimdir imanlar? Vədilər. Bunlara məxsusdur. Sən onlarla davaya cəngə çıxmışsan, hələ gəlir dindən imanla qarşıdır. Dəhcan tənəsindən xot eyləməz nəsibi, ruhuna məsələ var çıxırlar. Dəhcan hiləgərdir, fitnədir, fəsaddır. Dəhcan tənəsindən xot eyləməz qoxmaz, xot qoxmaz. Nəsibi qalmaz, şəhid oldu Nəsibi, can tapşırdı. Nəsibi ne üçün qalmaz qalırsan, cavabın özünə? Ne üçün ki? Əşəyindir, ruh-i qüssə olni mu'in xuda. Müqəddəs ruhə Allah köməkdir, Allah yardır, Allah yavərdir, Allah onu qoruyur, Allah onu saxlayır. Allah ruhunu şad eləsin. Şəhid, Seyyid, İmadəddin Nəsibi. Cümənin fəziləti, ah budur. Allah onun ruhunu 600 ilindən qaba bizə görməz edir əma. 70 ildə bunu sənə deyən olmuşdu, eşitmişdi. Başqa cür deyirdilər, başqa cür danışırdı. Amma həqiqətlər, amma bir gün gəlir, həqiqətlər aşkara çıxır və biz də bundan feyziyyəm. Allah onların ruhunu şad eləsin. Allah bu cümə meçini bizə çox görmüşsün. Allah-u Teala bu cəhrə başlı üstündən
yaman yerlər əkdirməsin. Qulaq istatı müstəhəbdi bizi sabit edəmək. Evlərdə xəstəxanalarda olan bütün xəstələrimizə şifayat, zəkarəmizə şərhi mətləb olanların şərhi mətləblərini bərabədə və xeyrimizin. İlimizin, vətənimizin, torbağımızın, dövlətimizin, xalqımızın, əşkər paralarımızın salamat olsun.